Salam dostlar. Bəzən həyatımızda çıxılmaz vəziyyətlərə düşürük. Son bir qərar vermək və qərarı tətbiq etmək lazım gəlir. Bəzən bu qərarlar həyati əhəmiyyətli olur. Necə ki, Ralston məcbur qalıb qolunu kəsmişdi. Ralston haqqında hazırladığım videonu izləyə bilməyənlər açılan kartdan və ya açıqlama hissəsindəki linkdən izləyə bilərlər. Ralston bir həkim deyildi. Ona sadəcə qolunu kəsmək və canını qayadan qurtarmaq vacib idi. O bunu bacardı. Amma Ralstondan savayı olaraq bir nəfər özü-özünə əməliyyat etmişdi. Leonid Ivanoviç Roqozov 14 mart 1934-cü ildə Essenitçita ablasında anadan olmuşdu. 1959-cu ildə Leonid Roqozov institutu bitirdi və dərhal cərrahiyyə üzrə klinik ordinaturaya qəbul edildi. Karyerasının ən parlaq illərində 1960-61-ci illərdə təşkil edilən 6-cı Sovet Antarktik ekspedisiyasına həkim-cərrah olaraq ezam edildi. 29 aprel 1961-ci ildə Novlazarevskaya stansiyasına vəzifə alan tək həkim olan Leonid Roqozov özündə zəiflik və qabırğalarla qarın ətrafında olan nahiyədə ağrılar ilə yanaşı bədən temperaturunun artmasını hiss etməyə başladı. Yaxınlıqda başqa həkimin olmaması şəraitində Roqozov özünə kəskin appendisit diaqnozu təyin etdi və heç kimin stansiyadan gəlməyə imkanı olmadığını nəzərə alaraq öz üzərində appendisitin çıxarılması üzrə əməliyyat keçirməyə qərar verdi. 2 nəfər Roqozova alətləri ötürmək və güzgünü qarın nahiyəsi qarşısında tutmaqla assistentlik edirdi. 1 saat 45 dəqiqə ərzində Roqozov bütün lazım tədbirləri görərək əməliyyatı uğurla başa çatdıra bilmişdi. Əməliyyat sonrasında qısa bir müddət halsızlıq yaşasa da peritonit göstəriciləri itməyə başladı. Roqozovun bədən istiliyi 5 gün sonra normala döndü və tikişləri əməliyyatdan 7 gün sonra çıxarıldı. Təxminən 2 həftə ərzində vəzifəsinə dönən və bu inanılmaz əməliyyatla tibb tarixinə keçən Roqozov 1961-ci ildə Qırmızı Əmək Bayraq ordeni mükafatına layiq görüldü. 1960-cı ilin oktyabr ayında Sankt-Peterburqa dönən Roqozov müxtəlif tibbi müdafiələr üzərində işə başladı. 1966-cı ildə yemək borusu xərçənginin müalicəsində yemək borusu rezeksiyonu başlıqlı doktorluq dissertasiyasını müdafiə etdi. Daha sonra Sankt-Peterburqda müxtəlif xəstəxanalarda həkim olaraq çalışdı. 1986-cı ildən 2000-ci ilə qədər Sankt-Peterburq Tədqiqat İnstitutunda cərrahiyyə bölməsinin başçısı vəzifəsini tutdu. Və təəssüflər olsun ki, Roqozov 21 sentyabr 2000-ci ildə 66 yaşında Rusiyanın Sankt-Peterburq şəhərində üzərində işlədiyi xəstəlik olan ağciyər xərçəngi xəstəliyindən vəfat etdi və öz adını tarixə özünü əməliyyat edən cərrah olaraq yazdırdı. Və ən qəribə olan nüans, o appendisit çıxardan zaman appendisit əlində partlamışdı. Əgər vaxtında əməliyyat etməsəydi, appendisit daxilində partlasaydı, zəhərlənmədən öləcəkdi. Yeni videolarda görüşənədək.